Əmək Məcəlləsinin 108-ci maddəsinin 1-ci hissəsinə əsasən məcəllənin 91, 92 və 93-cü maddələrində nəzərdə tutulmuş hallar istisna olunmaqla, qalan iş yerlərində səs vermə, iş günü hesab edilməyən bayram günləri və ümumxalq hüzün günü qabağı iş gününün müddəti həftəlik iş günlərinin sayından asılı olmayaraq bir saat qısaldılır. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi məlumat yayıb. Bildirilib ki, Nazirlər Kabinetinin 2023-cü il 9 dekabr tarixli qərarına əsasən iş və istirahət günlərinin ardıcıllığını təmin etmək məqsədi ilə 2024-cü ilin 4 və 5 yanvar iş günləri ilə müvafiq olaraq 2023-cü ilin 30 dekabr və 2024-cü ilin 7 yanvar istirahət günlərinin yerləri dəyişdirilib. Bununla əlaqədar 5 günlük, həmçinin 6 günlük iş həftəsində 30 dekabr tarixi bayram qabağı iş günü olduğundan iş yerlərində həmin iş gününün müddəti 1 saat qısaldılır. Əmək və məşğulluq alt sistemində bu barədə işə götürənlər üçün məlumat da yerləşdirilib.